Kuzey Kıbrıs Türk xalqı 42 il ərzində çox böyük bir tarix yaratmışlar. 42 il bağımsız yaşamağın həm ağrı acıları olmuş, həm də nailiyyətləri, müvəffəqiyyətləri, uğurları olmuşdur. Və bugün burada bu qədər insanın toplaşması və bu günü bayram kimi qeyd etməsi də onu göstərir ki, Azərbaycanda Kuzey Kıbrıs Türk Cumhuriyyətinə maraq, sevgi, məhəbbət böyükdür. 2 ildir ki, Azərbaycan Milli Məclisi ilə Kuzey Kıbrıs Cumhur Məclisi arasında dostluq qrupları yaranmışdı və bu 2 il ərzində biz çox sıx-sıx Kıbrıslı həmkarlarımızla, məsləkdaşlarımızla görüşdük və dövlət qurumları arasında, iş adamları arasında bilim, mədəniyyət, idman, turizm sahəsində çalışan insanlar arasında qarşılıqlı görüşmələri təşviq etdik. Keçən il ərzində çoxsaylı universitet rektorları, universitet rəhbərləri Azərbaycanda olmuşlar. Azərbaycanda bir sıra universitetlərlə, eləcə də Eğitim Bakanlığı ilə iki tərəfli anlaşmalar imzalamışlar. Hal-hazırda Kuzey Kıbrıs'da Azərbaycandan 500'e yaxın öğrenci universitetlərdə oxuyur. Aynı zamanda 1011 nəfər Azərbaycan vətəndaşı olmuş şəxs Kuzey Kıbrıs'da vətəndaşlıq statusu əldə ediblər və onlar hal-hazırda Kuzey Kıbrıs'ın tam hüquqlu vətəndaşları kimi yaşayır və çalışır. Və biz də hər zaman çalışırıq ki, Kuzey Kıbrıs'da yaşayan soydaşlarımız Kuzey Kıbrıs'ın gəlişiminə, inkişafına, onun bu bağımsızlıq yolunda mücadiləsinə faydalı olsunlar. Və bu baxımdan iki ölkə arasında ilişkiləri daha da sıxlaşdırmağa və xüsusilə insanlar arasında humanitar əlaqələri daha da sıxlaşdırmağa çalışırız. Kıbrıs Türk xalqını bu böyük qələbə, 42 il öncə əldə edilmiş qələbə münasibətilə bir daha təbrik edirəm və demək istəyirəm ki, 42 il ərzində bütün amaclara hələ ulaşılmamışdır. Amma hələ bağımsızlığa gedən yol davam edir və əmin olsunlar ki, bu yolda qardaş Türkiyə ilə bərabər Azərbaycan Cumhuriyyəti də hər zaman Kıbrıs Türk xalqının yanındadır. Yarın sabah tezdən biz Kıbrıs Türk Cumhuriyyətinə gedirik. Orada 15 Kasım'da bayram şənliklərində iştirak edəcəyik, qoşulacağıq. Bu da bizim üçün Azərbaycanın bağımsızlıq günü kimi bir bayram. Yəni orada da biz bu bayramların, bu əhval-ruhiyyənin içərisində olmaq bizim üçün böyük xoşbəxtlikdir. Mən öz bir neçə məsləkdaşlarımla, millət vəkilləri ilə yola çıxırıq və hər zaman olduğu kimi tezliklə Kıbrısı görməyə tələsirik.